Salam dəyərli kanal izləyiciləri, mən Tural müəllim. Bu günləri 8-ci sinif şagirdi Hüseynlə iki maraqlı sualın izahına baxacağıq. İlk sual 11-ci sualdır. Aşağıdakı ABCD düzbucaqlısında Y və F nöqtələrə uyğun olaraq AB və AD tərəflərin orta nöqtələridir. AB 2BC 10-16-ya bərabərdir. Rəqləmişsən də sayısını tapın. Əvvəlcə ölçüləri yaz Hüseyn. Bu sonluq 16-dırsa ora neçə olacaq orta nöqtələrdir? Burada Y məni olacaq 8 olacaq. İndi eyni də uzunluqdan 2 dəfə azdır. Bura 16-sı eyni neçə olacaq? 8 olacaq. Burada F varsa 4. Burada 16 olacaq. İndi burada necə üç bucaq yarandı? Rəngsizlər necə üç bucaqdır? Bunlar düz bucaqlı üç bucaqdır. Düz bucaqlı üç bucağın sahəsini tapanda nə edirik? Katetlərin cəmini 2-yə bölürük. Cəmini yox. Katetlərin nəyini tələsin? Katetlərin hasilini. İndi buranın sahəsini tap onda. 4 seçilə vur, 32, 32-yə də 2-yə bölərdə 16. Yazır 16. Sonra buranın sayısı neçə olacaq? Burada 8 seçilə vurulur, 64-ü 2-yə böləndə, o deyilə 32. Aha, bir də buranın sayısını da? Burada 4-ü 16-yə vuranlandə, o eləyir 64. 64-dən də 2-yə böləyir, 32. Aha, indi bizə axırda rənglənmişiz deyir, buranı istəyir. Biz də rəngsizi tapdıq. Ondan sonra biz rənglənməmişi, rənglənmişi tapmaq üçün ümumi figurun sahəsindən rənglini çıxaracaq. Ümumi figurumuz uzunluq nə qədərdir? 6. Eni, düzbucaqlı sahəsini tapanda nə edirdik? Onlar toplayırıq. Bəli, sahə tapanda, yox, perimetr yox. Sahə tapanda nə edirdik? Əvvəlcə düzbucaqlı sahəsini tap, 16-nı 8-ə nə edirdik? 16-ı 8-ə qoyacaq. Bəli, bu eləyəcək 100. Bu eləyəcək 128. Aha. Sonra da bu... İndi 128 ümumi figur sahəsidir. Bura S hərfi yaz, S ümumi, ümumi figur. Ümumi figurdur. İndi bizə deməli, buranı soruşursa 128-dən nə çıxacağıq? 128-dən bundan nəticə tapılır. Orada 80 çıxacaq. Bəli, 128-dən 80 çıxacaq. 128-dən çıxanda o deyilir 48. 48. Deməli, bura olur 16, 32, 32, 80 eləyir. Deməli, rənginin sahəsini tapanda. Ümumi figurun sahəsindən 128-dən rəngsizi çıxırıb 80-i. O deyilir 48. Beləliklə, düzgün cavab 48 C variantı olacaq. Və növbəti kvadratla bağlı maraqlı bir sualdır. Birinci suala baxırıq. Deyir ki, bərabər kvadratlardan təşkil olunan aşağıdakı şəkildə rənglənmiş hissənin sahəsi 48-dir. Böyük kvadratın perimetri baxır. Neçə dənə rəngi var burada? Burada 3 dənə rəngi var. Yəni 6-ya 3 kvadratı bərabərdir. Sahə olan da düzdür. Başında 2 yazır. 48. Buradan da x kvadrat niyə bərabər olacaq? X kvadrat 48-ə bölənəcək. Bəli, o deyəcək. Deyəcək 10. 48-ə bölənəcəkdir. 10. 16. Burada başında 2 yaz. Onda x-in neçə olacaq burada? 16. X-in də 16-dan qarşı 3 alacaqdır. X-i də bərabərdir 4. Aha. Onda burada 3-ə burada 4, 4, 4, 4. Onda böyük kvadratın tərəfinə qədər olur. 3 dənə 4 neçə edir? 3 dənə 4 edir 12. Yaz, A bərabər 12. İndi kvadratın perimetrini tapanda 12 neçəyə vuracaq? 12. 12, 12. 3 dənə 4, 12, 12. İndi kvadratın perimetrini tapanda 12 neçəyə vuracaq? 12, 4-ə vuracaq. Bəli, yəni, bərabərdir. 12 vurulsun 4, o da eləyir 48. İrəli, düzgün cavab 48, C variantı olacaq. Bu gün Hüseynlə iki maraqlı suala baxdıq. Bu kimi videolar üçün kanala abunə olmağı unutmayın. Rəy bölümündə rəy yazıda yazarsınız. Növbəti izahlar üçün, növbəti izahlarda görüşənə qədər. Diqqətiniz üçün təşəkkür.